Az əvvəl Azərbaycanda saytların bloklanmasından danışdıq. İnsanların doğru düzgün informasiya alması çətinləşdiyi yerdə sosial şəbəkələrdə məlumat yayan ictimai fəallar da təzyiqlərlə üzləşdiklərini deyirlər. İctimai fəal Bəxtiyar Hacıyev istisna eləmir ki, avqustun 8-də onun başına gələnlər təsadüf deyil. İctimai fəal Bəxtiyar Hacıyev deyir ki, avqustun 8-nə keçən gecə yaşadığı binanın önündə yol polisi əməkdaşlarının müdaxiləsi ilə üzləşib. Bildirir ki, avtomobili binanın həyətində saxlayıb bloka yaxınlaşanda yol polisi maşını həyətə girib və ondan maşını niyə bu ərazidə saxladığını, özünü şübhəli apardığını, spirtli içki qəbul edib etmədiyini soruşublar. Dedim ki, mən ümumiyyətlə spirtli içki qəbul eləmirəm. Qalxıb mənzilimə tərəf getmək istəyəndə baxdım, itəliyirlər məni ki, hara gedirsən, biz bu dəqiqə post patrol xidməti çağıracağıq. Provokasiyaya bənzəyən bir haldır. Yaxınlaşdım avtomobilə, qapını bağlayıb pəncərədən danışmağa başladım onlarla və onlar mənə dedilər ki, sən bizim avtomobilin qapısını əzmisən, qolumu buraraq, boğazından tutub boğaraq, yumruqlayaraq. Apardılar polis bölməsinə, YPX əməkdaşı qolunu başladı cırmaqlamağa, sonra qışqırmağa ki, ay Allah öldüm. Nə bilim, mənə dərman verin və s. Bölmədə qapısı yox, avtomobilin arxa hissəsində güya zədələr var və güya onları mən yerinə yetirmişəm. Bəxtiyar Hacıyev aparıldığı Yasamal rayon 27 saylı polis bölməsində yol polis işçilərindən şikayət ərizəsi yazıb. Bildirir ki, polislərdən biri də onun haqqında raport yazıb. Bəxtiyar Hacıyev istisna etmir ki, bu onun ictimai fəaliyyəti ilə bağlı ola bilər. O, bir neçə həftə əvvəl Gəncədə icra başçısına edilən silahlı hücumdan sonra şəhərdə baş verənlər haqda sosial şəbəkələrdə ətraflı məlumatları yaymağa çalışırdı. Bakı Şəhər Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Vaqif Əsədovsa deyir ki, məsələ ilə bağlı Yol Polis İdarəsinə rəsmi şikayət daxil olmayıb, lakin Bəxtiyar Hacıyevin sosial şəbəkədə paylaşdığı informasiya rəhbərliyə məruz edilib. Və rəhbərliyin göstərişi əsasında həmin işə kontrol qoyularaq araşdırma aparılır. Bugün polis fəaliyyətini qanunvericiliyin tələbləri əsasında qrup və fəaliyyət göstərir. Vətəndaşlar da öz hüquq və vəzifələrini bilməli və onları düzgün yerinə yetirməlidir. Yol polisinin istifadə etdiyi ay patrol sistemi polis vətəndaş münasibətlərində danışığı belə qeyd alır. Bəxtiyar Hacıyev bundan əvvəl də yol polisi əməkdaşları ilə bağlı oxşar ittihamlar səsləndirmişdir.